Mərhum Ayətullah Behçətdən səadətə çatmaq üçün nə tövsiyə edirsiniz deyə sual edildikdə belə cavab vermişdir. Hər gün çox dəyərli Mərac-ı Səadə kitabından yarım səhifə oxuyub ona əməl edin. Biz də öz növbəmizdə gənclərimizin bu kitabdan daha yaxşı faydalanmaları məqsədi ilə onu səsləndirmək qərarına gəldik. Bu məqsədimizdə bizə dəstək olmaq üçün kanalımıza abunə olub videolarımızı paylaşa bilərsiniz. 1-ci fəsil. Faydalı məsləhətlər, nəfsin halları, əxlaqi dəyərlərin faydası və qəbahətlərin ziyanı. 1. Allahı tanımağın yolu insanın özünü tanımasıdır. Dünya və axirət səadətinin açarı insanın nəfsini tanımasıdır. İnsan məhz özünü tanıdıqda yaradanını tanıya bilər. Allah Teala buyurur, Allahın haqq olduğu onlara bəlli olsun deyə, biz öz qüdrət nişanələrimizi onlara həm xarici aləmdə, yəni kainatda, həm də öz daxilində mütləq göstərəcəyik. Bu barədə Həzrəti Peyğəmbər salavatullah da öz növbəsində buyurmuşdur. Özünü tanıyan Rəbbini tanıyar. Məlum məsələdir ki, özünü tanıya bilməyən şəxs başqasını tanıya bilməz. Çünki insana onun özündən yaxın heç nə ola bilməz. Özünü tanımadan başqasını tanımaq olarmı? İnsanın özünü tanımasının əxlaqdaşı rolu. İnsanın özünü tanıması onu daha çox mənəvi dəyərlərə yiyələnməyə, qəbahətlərdən, bəyənilməz işlərdən çəkinməyə sövq edir. Belə ki, bu dünyaya əbəs yerə gəlmədiyini anlayan insan onu da dərk edir ki, onun ruhu bədənində əmanət qoyulmuşdur və həyatını boş-boşuna keçirmək olmaz. Onun üçün nəzərdə tutulmuş mənzilə doğru irəliləməlidir. Bəzən insan elə düşünür ki, o artıq özünü tanıya bilmişdir. Belə düşünməyə qətiyyən imkan verilməməlidir. Bunu yalnız özündən qafil olan insan düşünə bilər. İnsanın belə düşünməsi səadətinin açarı ola bilməz. Bu düşüncə insanı heç bir yerə çatdırmaz. Ona qalsa, heyvanlar da bu cəhətdən insanla şərikdir. İnsan öz zahirini yalnız bu cür tanıya bilər ki, o, baş, bədən, əl, ayaq, göz, qulaq, burun və s. ibarətdir. Batinini də belə tanıya bilər ki, acdığı zaman yemək istəyir. Kimsə onu narahat etdikdə və ya qəzəbləndirdikdə ondan intiqam almağa çalışır və s. Bu xüsusiyyətlər heyvanlarda da mövcuddur. Əgər insanın mahiyyəti bundan ibarətdirsə, bəs onda onunla heyvan arasında nə fərq olar? Belə olduqda insan hansı əsasa görə digər məxluqatdan üstün sayıla bilər? Halbuki Allah Taala insanların digər məxluqatdan üstün olduğunu bildirərək buyurmuşdur. İnsanları yaratdığımız məxluqatın çoxundan xeyli üstün etdik. Bu sadaladığımız xüsusiyyətlərə görə isə insanın digər məxluqatdan nəinki üstünlüyü yoxdur. Əksinə bir çox heyvanlar bu sahədə insanı üstələyir. Deməli, insan özünü əsl mahiyyətini tanımağa səy etməli, haradan və nə üçün gəldiyini, axırda hara gedəcəyini və nə üçün yaradıldığını, bütün ixtiyaratın nəyə görə onun sərəncamına verildiyini bilməlidir. İnsan bilməlidir ki, hansı şeylər onu səadətə apara, hansı şeylər isə bədbəxtliyə sürükləyə bilər. Onu da bilməlidir ki, varlığındakı bəzi xüsusiyyətlər heyvanlara, bəziləri şeytanlara, bəziləri isə mələklərə aiddir. Bu xüsusiyyətlərdən hansıların insana səadətə çatdıra biləcəyini öyrənmək və onları möhkəmlətmək lazımdır. Eyni zamanda bir sıra mənfi xüsusiyyətləri də aradan qaldırmaq lazımdır. Bir sözlə, ilk mərhələdə insan səadətə qovuşmaqdan ötürü özünü tanımalıdır. Əks təqdirdə arzu edilən nəticəyə çatmaq mümkün olmayacaq.